Masazır qəsəbəsində prospekt yolunun düz üzərində qazı kupçası, qazı kupçası əldə olan hazır 2 otaqdan 3 otağa düzəldilmiş bir mənzil. Mənzilimiz 64 kvadratdır. Çəkilişi qonaq otağından başlamışam. Qonaq otağının ümumi görünüşü budur. Açıq eyvana çıxışı var, kombisi var, qaz, su, işıq var. 2 ədəd də binanın lifti var. 64 kvadratdır. Mərtəbəsi gözəldir, ikinci mərtəbədir. Kombi radiatorları buradadır. 108 min manat. Qonaq otağından bu hissəyə keçid var, ayrıca qapısı var. Buradan da pəncərə və çölə baxan pəncərəsi var. Bir dənə yataq otağı buradadır. Burada qonaq otağıdır. Bir daha vurum. 2-dən 3-ə düzəlmə, 64 kvadrat, qiymət 108 min manat, qazlı, kupçalı mənzil. Və burada da ikinci yataq otağı. Təmiri göz qabağındadır, səliqəli təmirdir. Burada bizdə hamam otağıdır. Tam təmir. Hamam otağı. Giriş qapısı, girişin bu hissəsində paltar dolabı üçün böyük bir ərazisi var və bu da mətbəxi. Mətbəx mebeli yenidir, evdə yaşayış olmayıb, qaz var, kupça var, 64 kvadrat. Mənzildir 108 min manat. Masazırda düz prospekt yolunun üzərində. Alana satana Allah xeyrin versin. Qiymətdə endirimlə bağlı endirim olunacaq. Yəni gəlib evə baxarsınız, sahibi ilə danışmaq mümkündür. Az da olsa endirim olunacaq.